Hamıya salamlar, kanalımıza hoş geldiniz. Bugün sizlere günün bürç prognozunu təqdim edirik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Koç, bugün o kadar parıldayırsan ki hiç kim bunu inkar edebilmez. Gün ərzində özünüzü hayatın merkezine koyun. Dikkati cəlb etmekten kaçınmayın, ötenlerde elde ettiğiniz təcrübəyə əsaslanarak karar verin. Situasiyadaki değişiklikleri nəzərə alın. Yeni sxemlərdən problemlərin həllində alternativ yanaşmadan yararlanın. Planlaşdırılmamış xərclər ola bilər. Narahat olmayın, maliyyə durumunuza ağır zərbə dəyməyəcək. Günün ikinci yarısında mümkün qədər praktik olun. Əldə etdiyiniz maliyyə vəsaitini effektiv şəkildə sərf edin. Axşam saatlarında normal istirahət etməyə çalışın. Sadiq dostlardan biri ilə əlaqə saxlamaq olar. Normalda səhnə arxasında qalmağa üstünlük versəniz belə, bugün özünüzü pərdənin qarşısına atmağın vaxtıdır. Bunu sadəcə diqqət göstərmək deyil, bacarıqlarınızı sübut etmək üçün bir fürsət kimi düşünün. Bütün zəhmətinizə və layiq olduğunuz gələcəyə görə bunu özünüzə borçlusunuz. Eşk həyatınızdakı təlatümlər sizi kariyeranızdan yayındırmamalıdır. Buğa. Hər şeyə yüngülvari yanaşmaq bəzən tənbəllik kimi qəbul edilsə də, hazırda ediləcək ən ağıllı şey elə budur. Adi günlərdən fərqli olaraq daha çox mühafizəkarlıq və qayda tələb olunan zamandır. Yeni ideyalara kör-körənə aldanmayın. Azadlıq, innovasiyalar və tərəqqi istəyənlərin sözlərinə şübhə ilə yanaşın. Maliyyə məsələlərini qaydaya salmaq, hesabları ödəmək, borçları qaytarmaq zamanıdır. Nəzarət edə bilməyəcəyiniz şeylər barədə narahat olmaq üçün vaxtınızı və enerjinizi sərf etmək əvəzinə onları düşünməyin. Qarşıda sizi uzun ömür gözləyir və bir müddət sonra yaddaşınızdan silinəcək insanların sizi ruhən yormasına izin verməyin. Gördüyünüz işlərin praktik xeyrə malik olub-olmadığını araşdırın. Sonradan təəssüf hissi yarada biləcək qərarlar verməyin. Axşam saatları yeni tanışlarla ünsiyyət və sizə dəstək verə biləcək insanlarla təmaslar üçün pis deyil. Yaxınlarınızla mübahisə etməyin, münaqişəli situasiya yaratmayın. Sevdiyiniz işlə məşğul olun, psixi sağlamlığınıza diqqət yetirin. Başqa bir maceraya başlamazdan əvvəl hər şeyin qaydasında olduğundan əmin olun, bəzi insanlara həddən artıq dözürsünüz. İndi hər şeyi dəyişməyin vaxtıdır. Əkizlər, bugün xüsusi insanlarla ünsiyyətdə olacaqsınız. Qəribə bir cazibəniz var, sizə nə isə verə biləcək insanları cəlb edirsiniz və varlığınızla onları heyran edirsiniz. Günün ilk yarısında ağır işə başlamayın. Mürəkkəb hesablamalar və dəqiq davranış tələb edən məqamlar var, virtual məkanda ünsiyyət ilk baxışdan asan təsir bağışlaya bilər. Sahib olun, maliyyə məsələlərində bir az canınız sıxıla bilər. Qeyri-müəyyənlik və problem ehtimalı sizi real problemlərdən daha çox qorxudur. Kiçik şeyləri çox düşünmək yerinə böyük planınıza zaman ayırın, günün ikinci yarısında sevdiyiniz insanla xoşa gəlməz söhbət ola bilər. Ailə işləri, məişət qayğıları kiçik təmir üçün münasib zamandır. Axşam saatlarında görüşə yollana bilərsiniz. Normal istirahət etməyə çalışın, inamla çıxdığınız bu yolda kiçik uğursuzluqların sizi dayandıra bilməyəcəyini anladığınız zaman özünüzü daha yaxşı hiss edə bilərsiniz. Xərçəng, bugün gözlənilməz qazanc əldə edə bilərsiniz. Bu gözəl sürprizlə əhvalınızı yüksəldəcək. Bəzi narahatlıqlarınız öz-özünə yox olacaq. Bir müddətdir ağlınızda olan etmək istədiyiniz, amma başlaya bilmədiyiniz bir şey varsa, bugün ona başlayacaqsınız. Ən müxtəlif işlərin yerinə yetirilməsi üçün münasib zamandır. Özünüzdən bədgüman olmayın. Qüvvə və potensialınıza şübhəniz olmasın. İndiyədək reallaşdırılmasını arzuladığınız məsələni gerçəkləşdirməyə başlayın. İradəli olun, əsla və heç bir halda geri çəkilməyin. Günün ikinci yarısında həddən artıq emosional davranmayın. Yaxınlarınızdan birinin qarşılaşdığı problemin həllində ona yardım edin. Qəfil tanışlıq səbatlı və uzun müddətli münasibətlər vəd etmir. Birgə istirahət xoş təəssüratlar və emosiyalar vəd edir, yola çıxdığınız zaman ən çətin addımı keçmiş olacaqsınız. Motivasiyanızı artırmaq üçün özünüzə bir yoldaş axtara bilərsiniz. Hətta sizinlə eyni fikirləri və həvəsləri paylaşan birinin olduğunu bilmək yaxşı ola bilər. Daxili hesablaşmanızın çətin olacağı bu gündə ətrafınızda çox insanın olması tövsiyə edilir. Şiv, adi temp bugün sizin üçün kifayət etməyə bilər.
Siz enerjiyle dolusunuz ve bunu gündelik işlerle bitirebilmişsiniz. Mahsulda faaliyet için hedden ziyade çetin zamandır. Adi günlerden farklı olarak bugün başkalarının meslehetlerine daha çok kulak asmalı olacaksınız. İradlar ve tenkitlerin de sayı az değil. Bütün dikkati işe yöneltmek asan değil, gündelik işleri unudun ve asıl özünüzü ortaya koyabileceğiniz işle meşgul olun. Günün ikinci yarısında maksimal derecede dikkatli ve seligeli olun. Bazı meselelerin hallinde yakınlarınız size yardım edecekler. Təmir, seyahat ve köç için yaxşı zamandır. Birgə planları müzakirə edin, akşam saatlerinde həssas ve qayğıkeş olun, dostlar, tanışlarla hoş vaxt keçirmek olar, uşaqlık arzularınızdan birinin gerçekleştiğinin şahidi olabilirsiniz. Etrafınızdaki her şeyi, okuduklarınızı, danıştığınız insanları, olduğunuz yerleri sizi təkmilləşdirmek için her şeyi tənzimləməlisiniz. Bugün açtığınız kapılar kifayet kadar yaxşı yerlere aparma potensialına malikdir, ona göre de şansınızdan maksimum istifadə edin. Qız, axar suyu, çayı idare eder, karşını alabilirsen mi, şüpheli ve riskli meselelerde inatkar olmayın. Neyse etmeyi isteyirsinizse, dikkatli ve sərvaxt olun. Düşünülmemiş adımlar atmayın. Məntiqin səsinə qulaq asın. Uğur elde etmek isteyirsinizsə, qeyri-effektiv metodlardan yararlanmaq əvəzinə məsləhətlərə qulaq asın. Əgər başınıza nə gələcəyini təxmin etməyə çalışırsınızsa, ətrafınızdakı hər kəsin reaksiyalarını bildiyinizi düşünürsünüzsə və buna uyğun hazırlık görürsünüzsə, uğursuzluğun olabileceği mümkündürmü sizcə, başqalarının yerinə qərar verməyin. Özünüzə güvənin. İşləriniz rəvan getməsi üçün həyatı axarına buraxın. Belə olan halda xoş sürprizlərlə də qarşılaşa bilərsiniz. Günün ikinci yarısında maliyyə məsələlərində həssaslığı əldən verməyin. Əlavə xərclər yol verilməzdir. Yaxınlarınızla mübahisə etməyin. Haqlı olduğunuzu sübut etmək üçün normal danışın, aqressivliyə yol verməyin. Ailə rifahınızı təhdid edən problemin çözümünü ertələməyin. Hər şeyin yaxşı getməsi üçün bütün məsuliyyəti üzərinizə götürməyin. Üzərinizə düşən edin. Qalanını başqaları düşünsün. Tərəzi. Bugün kimsə sizə rəhbərlik edə bilər. Bu sizi rahatlaşdıracaq. Ailə üzvlərinizdən birinin ideyalarına əməl etməyiniz hər iki tərəf üçün müsbət nəticələr verə bilər. Maraq göstərdiyiniz məşğuliyyət və ya iş yaxın ətrafınızdakı insanlara maraqsız proses təsiri bağışlaya bilər. Görüləsi işlər rutin və ya bezdirici görünsə də dayanmayın. İşləri yarımçıq saxlamayın. Başqalarının sizə təsir göstərməsinə, işlərinə müdaxilə etməsinə imkan verməyin. Sevdiyiniz insanla ünsiyyət sizə xoş hisslər bəxş etməlidir. Günün ikinci yarısında yaşam potensialının səviyyəsi aşağı düşəcək. Az yaşlı qohumlarla təmaslarda alicənab və qayğıkeş olun. Axşam saatlarında taleyinizi sınağa çəkməyin. Romantik hisslərə qapıla bilərsiniz. Gün keçdikcə artan tənhalığa ehtiyac hissi sizi tənhalığa apara bilər. Bunun fərqində olmalısınız, günlük planlarınızı həyata keçirdikdən sonra dincəlməyə çalışın. Yenidən qurma, təmizlik və işlərinizi hələ bir qədər də ertələyin. Əqrəb, bugün başladığınız bəzi işlərdə nəticə əldə etməyə bilərsiniz. Buna məhəl qoymamağa nə qədər çalışsanız da, zihniniz və ya bədəniniz gərgin olacaq. Maraqlı insanlarla təmaslar, bilik və təhsil səviyyəsinin artırılması məsləhətləşmələr üçün yaxşı zamandır. Çətinliklərin öhdəsindən gəlmək istəyirsinizsə, qətiyyətli olun. İradənizi nümayiş etdirin, nə zaman susmaq gərəkdiyini, nə zaman da danışmağa zərurət yarandığını anlayın. Ağır fiziki işə qatlananda tənbəllik etməyin, günün ikinci yarısında aramla çalışın. Səbrli, təmkinli olun, yaxınlarınızın davranışı əhvalınızdan asılıdır. Qərar və sözlərinizə onların reaksiyalarını müzakirə edin. Tənqid və iradları ifrata çatdırmayın, özünüzə və ya başqalarına vədlər verməməyə çalışın. Əl çatmazı arzulamaq özünü bilərəkdən məyus etməyə bərabərdir. Unutmayın ki, həyat hər şeyin təfərrüatlarından ibarətdir. Daha az iş görmək sizin üçün daha yaxşı nəticə verəcək. Oxatan, bugün sizə zövq verməyən işlərlə məşğul olmamağa çalışın. Siyahınızda nə varsa ertələyin, əyləncə və istirahat fikirlərini təxirə salın. Çoxsaylı problemlər yarana bilər. Planlaşdırdığınız bəzi tədbirləri və işləri təxirə salmalı olacaqsınız. Səbirli və təmkinli olsanız, situasiya sizi qıcıqlandırmayacaq, bədxərclik etməyin. İzafi, səxavət, maddi durumunuza ağır zərbə vura bilər.
Bununla bile ifrat derecede genelcil olmayın. Eks takdirde sizi simicilikte suçlayacaklar. Fikrinizi zaruret duyulmadığı takdirde açıklamayın. Başkalarının nüksanlarını ve çatışmazlıklarını aşker müzakere etmeyin. Günün ikinci yarısında ihtiyatlı fengir olun. Aile işlerine ve menşet kaygılarına daha çok dikkat ayırın. Güzeşlere meyilli insan təsiri bağışlayın. Sevdiğiniz insan hoş rəftar ve gayrikeşlikle sevindirin. Üzünüze təbessüm, üreğinize sevinç getirecek işlere vaxt ayırmağa çalışın. Özünüzü mükafatlandırın. Belə olarsa motivasiyanız artar. Sizi izleyen gözler var, səhv etmemeye çalışın. Bugün düşmənlərinizi üstələməməyə çalışın. Oğlaq. Münasibətlərdəki problemleri həll etmək və köhnə yaraları sağaltmaq asan proses deyil. Günün ilk yarısından itibarən mühüm işləri yerinə yetirməyə başlayın. Sədlər və maniyələr qarşısında geri çəkilməsəniz, məhsuldar çalışmağınız mümkün deyil. Prosesi təxirə salmayın. Bir işi başa vurmamış başkasına başlamayın, amma bugün buna cəhd etməlisiniz. Keçmişi keçmişdə saxlamaq, onu örtbastır edib, düşündüyünüz kimi yaşamağa devam etməyə çalışmayın. Günün ikinci yarısı ağır fiziki iş üçün münasib deyil. Adət etdiyiniz ortamda və ya şəraitdə çalışın. Yaxınlarınız sizdə qayğı, diqqətli münasibət gözləyirlər. Narahatlıq mənbəyi olan məsələni qulaq ardına vurmayın. Axşam saatlarında romantik hisslər sizi çuğlaya bilər. Həssaslıqdan qaçınsanız belə, emosiyalarınızın sizi yönləndirəcəyini unutmayan, hər gün hisslərinizi boğmağa çalışmayın. Özünüzü aldatmaq ən asan yoldur. Dolça. Yaxın ətrafınızdan biri sizinlə vacib bir məlumat paylaşacaq. Bu yeni məlumat sizin üçün gözlənilməz və ya qeyri-qadi olacaq. Fikirləriniz qarışmasın, özünüzə və problemlərinizə həddən ziyadə vaxt ayırmayın. Dəyər verdiyiniz insanları unutmayın. Sağlam egoizm pis deyil. Amma başqalarını da düşünmək gərəkdir. Maraqlarınızın təminatı üçün vədlərinizi unutmayın. Reaksiya verməzdən əvvəl ürəyinizi dinləməyə hazır olun və anlamaq üçün səy göstərin. İnsanlar dərhal öz sirlərini sizinlə bölüşmək istəməsələr belə, sizin nə qədər dəstək ola biləcəyinizi başa düşdükdən sonra bəzi şeyləri paylaşmağa çalışacaqlar. Günün ikinci yarısında yaxın ətrafınızdakı təcrübəli insanlardan biri sizə yardım edəcək. Eşitdiyiniz məsləhətləri saf çürük edin. Əsla tələsməyin, axşam saatlarında romantik hisslər güclənə bilər. Sevdiyiniz insanla görüşün, başqasının sizə açdığı sirrinə hörmətlə yanaşmağa çalışın. Çünki həmin sir üzə çıxanda tək bilənsiz olduğunuz üçün sizdən şübhələnə bilərlər. Balıq. Bugün xoşbəxtliyi xırda şeylərdə tapır, onu böyüdür və ətrafınıza təqdim edirsiniz. Bugün istirahət etməyə çalışın. Son zamanlar çox çalışmışsınız. İstirahətə ehtiyacınız var, yaxın ətrafınızdakı insanlarla ünsiyyətdə süni problemlər yaratmayın. Rabitə vasitələri və ya texnikanın işində problemlər yarana bilər. İşlərinizə qapılaraq ailə üzvlərinin xahişini qulaq ardına vurmayın. Öhdəlikləri unutmayın, gərəkli avadanlığı alın ya da hazırlayın, ehtiyac yaranarsa məsləhət üçün təcrübəli insanlara müraciət edin, günün ikinci yarısında alışverişdə dürüst seçim edin, qənaətli davranın. Axşam saatlarında gəzintidə xeyir var, yaxşı istirahət edin. Sevdikləriniz üçün can atmaq sizi xoşbəxt etsə də, istirahət etmədən işə qayıda bilməzsiniz. Bir marafonda olduğunuzu unutmayın və özünüzə fasilə verin. Görüləcək işlər siyahısını, telefonunuzu və mümkün qədər narahatlığınızı bir kənara qoyaraq dincəlməyə çalışın. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.